Sizin özünüz də Qafqaz Şünaslıq İnstitutunda çalışırsınız. Qafqaz tarixi haqqında sual vermək istəyərdim ki, biz sanki az bilirik bu tarixi, gənclər olaraq, mən belə düşünürəm. Çünki Qafqaz böyük bir regiondur əslində və bizim bu coğrafi mövqeyin, belə deyək ki, bütün dünyada ən məşhur eləyən iki ad varsa, biri Qafqazdır, biri də Xəzər dənizidir, belə deyək. Və biz bunlar haqqında mən deyərdim ki, daha çox öyrənməliyik, amma siz cavab verərdiniz ki, biz niyə bu haqda daha çox öyrənməliyik? Çox maraqlı bir sualdır və bu sualı mən tez-tez bəzən eşidirəm. Biz Qafqazı niyə öyrənməliyik? Ümumiyyətlə, siz nə edirsiniz, niyə öyrənirsiniz Qafqazı? Baxın, biz hər hansı bir, yenə də sadə bir dildə izah edəcəm, hər hansı bir yerə köçürük. Yeni köçmüşük. İlk növbədə ilk işimiz nədir? Biz birinci qonşularımızı öyrəndik. Bəli, və ev alırıqsa, yaxşı, məsələn, bir yerdən ev alırıqsa, birinci maraqlandığımız oldu. Qonşularımız kimlərdir? Baxın, bizim yerləşdiyimiz mövqe elə bir mövqedir ki, biz Qafqazı öyrənmək məcburiyyətindəyik. Niyə? Birinci, biz Azərbaycan dövləti bugün Qafqazın, Cənubi Qafqazın, Qafqazın lider dövlətidir. Bu liderliyin davam etməsi üçün biz bunu öyrənmək məcburiyyətindəyik. İkinci, biz ona görə qonşularımızı öyrənmək məcburiyyətindəyik ki, qonşularımızın hamısı bizə qarşı heç də yəni, xoş niyyətli deyil. Biz qonşumuzun psixologiyasını bilməliyik, hansı situasiyada hansı addımı atacağını bilməliyik və bu mənada Qafqaz Şünaslıq İnstitutu təkcə Qafqazın tarixini öyrənmir. Bizim işimiz Qafqazdakı ölkələrin daxili, sosial, siyasi, iqtisadi inkişafını öyrənmək, Qafqaz xalqlarının etnopsixologiyasını öyrənmək, bu regionda lider olmaq istəyiriksə, qonşularımızla münasibətlərimizi doğru qurmaq istəyiriksə, biz məcbur ol Qafqazı öyrənməyə.